Əslində bir həftə əvvəl Qarabağ Avropa maçtabında sensasiya etsə də, əslində bu heç nəyi dəyişmədi. Yəni, dəyişməmişdi. Favorit elə Braqa idi. Bunu biz etiraf eləməliyik. Braqa Portuqaliyanın ən yaxşı 4 klubundan biridir və unutmayaq ki, Braqa Çempionlar Liqasından gəlmişdi. Birinci oyundan sonra aydın məsələ idi ki, Portuqaliyalılar Bakıya cavab oyunu böyük ümidlərlə gəlirdilər və növbəti mərhələyə adlanmaq və vəziyyəti dəyişmək üçün gəlirdilər. Gözləndiyi kimi maçın ilk dəqiqələri ilə Braqanın təzyiqi altında keçdi. Bu təxminən 6-7 dəqiqə çəkdi. Yəni, doğrudan da 6-7 dəqiqə ərzində Braqa çox güclü təzyiq edirdi Qarabağa qarşı. Amma Qarabağ ağıllı və deyim ki, ehtiyatlı hərəkət edərək potensial təhlükəni neytrallaşdıra bildilər. Eyni zamanda Qarabağ futbolçuları çox gözəl dərk edirdilər ki, maçın əhəmiyyətini çox yaxşı başa düşürdülər və arxayınlaşmadıqları görsənirdi ki, komanda heç də bu oyuna arxayın çıxmıyıb, özləri də elə bilirdilər ki, onlar üçün çox çətin olacaq. Yəni, bu andan etibarən təxmin olaraq qeyd elədiyim 6-7 dəqiqə, Braqanın 6-7 dəqiqə üstünlüyündən sonra başlayaraq, düz 57-ci dəqiqəyəcən, yəni Elvin Cəfərquliyev meydandan qovulmasına qədər üstünlük Qarabağın tərəfində idi. Yəni, həmin müddətdə Braqa heç nə yarada bilmirdi, heç nə ilə yadda qalmırdı. Əvəzində Qarabağ bir neçə real qol şansı qaçırdı. Juninho, xüsusən də Andrade və Veşoviç real qol şanslarını qaçırdılar. Yenə deyirəm, yalnız o Elvin Cəfərquliyevin meydandan qovulmasından sonra Braqa oyunda təşəbbüsü ələ almağa çalışdı və buna da nail oldu və bundan sonra hesabda örə çıxa bildilər, iki top vuraraq oyunu əlavə vaxta daşıya bildilər. Yaxşı ki, həmin o əlavə vaxtda Qarabağ müdafiədə oturmadı. Yəni, penaltilər seriyasına çəkməklə məşğul olmadı. Topa sahib olmağa çalışdı, əks hücumlara keçdi və Qurban Qurbanovun etdiyi əvəz etmələr özünü doğrultdu və hər iki futbolçu meydana çıxan, hər iki futbolçu qol ilə yadda qaldılar, qol vurdular. Xüsusilə simvolik olan o idi ki, məhz hər iki qolu, baxın, kimlər vurdu? Birinci oyunda, yəni Braqada keçirilən oyunda penaltiyə səbəb olan Silva və son dəqiqələrdə real qol şansını qaçıran Nərman Axundzadə bu oyunda fərqləndilər və belə deyim də, o öz günahlarını artıqlaması ilə yudular və öz komandalarını böyük uğur hədiyyə etdilər. Bəli, komanda Qarabağ möhtəşəm bir qələbə qazandı. Azərbaycan futbol tarixində ən böyük, mən hesab edirəm ki, bu bizim nailiyyətimizdir